Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve salatu vesselam ala Muhammedin ve alihi tahirin ve lanetullah ala a'daihim ecma'in min al-ana ila liqa'i yawmiddin. Rabbi şrah li sadri ve yessir li emri ve hlul ukdeten min lisani yefkahu kavli. Elə hesab edirəm ki şəhidlik barəsində Məhərrəm ayında yaxşı danışmaq lazımdır. Çünki Məhərrəm şəhidlərin sərvərinə İmam Hüseyn əleyhissəlamın Seyyidüş-Şühədadır. Seyyidüş-Şühəda şəhidlərin sərvəridir, ağasıdır. Elə bilirəm ki, onun adına qurulan məclislərdə onun o ləqəbinə aid olan fəzilətə daha çox bürünməyin yeri var. Sizin nəzərinizdə şəhidliyi əl çatılan, asan və ən mükəmməl bir şey kimi olduğunu sizə çatdıra bilsəm, Məhərrəmdə çox böyük bir lütf əldə etmiş olarıq. Şəhidlik həqiqətini anlaya bilsək, o bizim bir çox problemlərimizdə də özünü göstərəcək. O cümlədən insan üçün motivasiya olacaq. İnsan o aqibəti düşünüb, gözəl aqibəti düşünüb, şəhadəti düşünüb, addım atacaq deyə vicdan imkan verməyəcək ki, bəzi addımlara əl atsın. Bu çox yaxşı bir nüansdır. İnsan qabağına bir hədəf qoya. Bilirsiniz ki, özdə şəhidliyi antoloji bir hadisədir. Bəndəlik keyfiyyəti çoxaldıqca şəhid olma tövfiqatı artır. Yəni, insan bəndəliyini Allahın əmr və qadağalarına diqqətini çoxaldıqca ruhiyyə, şəhadət ruhiyyəsinə çevrilir. Ona görə də diri şəhidlik məsələsini də biz danışmışıq. Bəzi insanlara var ki, diri şəhiddirlər, sadəcə Allah mütahar bir zaman axtarır ki, onların paç qanları bu yolda axsın. Mən bəzi hədislər oxuyacağım, görəcəksiniz ki, əslində məsələdə fərqli məsələ tərəflər də var. Onun görə də mən elə hesab eləyirəm ki, məhərrəmlikdə əgər təkcə şəhadət barəsində, düz deyir, mən bir çox dərslərə toxunacağam Allahın izni ilə. Amma bunların içində ən mühüm şəhadətə fokuslansaq, bu həm də bizim üçün bir motivasiya tərəfi olar. İnsanın böyük bir hədəf qoymuş olar qarşısına. Və hər hədəf, bu hədəfə gedən hər bir maniyə və bu hədəfə aparan, bu hədəfin xeyrinə işləyən hər bir əməllər insan üçün artıq ciddiyə alınmış olar. İnsan məsələləri ciddiyə alar. İnsan başa düşər ki, mən bunu istəyirəm. Və ən birinci buradan başlamaq lazımdır ki, siz zihniyyətiniz düzəlsin, başa düşün ki, şəhadət bir nimətdir və şəhadətsiz özümü təsəvvür eləyə bilmirəm kimi başa düşməsəm. Peyğəmbər buyurur ki, istəyirəm ki, Allah yolunda vuruşum və öldürülüm. Yenə də vuruşum və öldürülüm. Yenə də vuruşum və öldürülüm. O qədər bu ləzzətli bir şeydir ki, Peyğəmbər buyurur ki, dəfələrlə bu işin təkrar olmasını istəyirəm. Allaha bəndəliyin təzahürüdür də. Peyğəmbər buyurur ki, şəhid öləndə nigaran qalmasın. Borçdan başqa bir dənə borç məsələlərini həll eləsin. Başqalarının haqqı qalmamalıdır bu oyunun. Borçdan başqa bütün problemlərini həll eləyəcəklər. Bütün günahları bağışlanır. Və belə də deyir, borçdan başqa bütün problemlərini həll eləyəcəklər şəhid. Buyurur ki, şəhiddən Peyğəmbər buyurur ki, şəhiddən başqa heç kim ölümündən sonra Allah yanında xeyir nimətlərdən bəhrələnən və eyni zamanda bütün dünyanı onu bağışlasalar da yenidən dünyaya qayıtmaq istəməz. Şəhiddən başqa heç kəs qayıtmaq istəmir. Bəs şəhid niyə qayıdır? Çünki o, şəhadətin fəzilətini bildiyinə görə dünyada öldürülmək üçün dünyaya qayıtmasını arzulayır. Deyir, cənnəti görən kəs heç vaxt dünyaya qayıtmayacaq. Hətta dünyanın hamısını versələr istəmir. Çünki bu dünyanın maddiyyat bədənini geymək istəmir. Maddiyyat bədəni geydinsə problem üstündədir. Yəni cənnətdə ağrı yox, xəstəlik yox, isti yox, çətinlik yox, qəm yox, qüssə yox. Nimət də nimət üzərindən olduğu halda heç kəs dünyaya qayıtmaz. Deyir, bir dənə şəhid qayıtmaq istəyir. Nə olub şəhid?
Sən niyə qayıdırsan ki? Deyir, çünki orada şəhadət ehtimalı vardı. Bir də şəhid ola bilərəm. Həzrət Əlinin bu sözü artıqsa yetərli olmalıdır ki, mənim istəyim həyata keçsin. Həzrət Əlinin bu hədisinə baxın, bu hədisinə. Ondan da söhbətimiz tamamdır. Yaxşı, bax bu hədislə də hər şeyi həll eləmiş olaq. Əleyhissəlam buyurur ki, siz öldürülməsəniz də öləcəksiniz. Yəni, şəhadət çatmasında siz öləcəksiniz. Əlinin canı əlində olan Allaha and olsun ki, başa 1000 qılınc zərbəsinin endirilməsi yataqda ölməkdən daha asandır. Başına 1000 qılınc vuranda o daha asandır yataqda ölməkdən. Yəni, Həzrət Əli şəhadətin asanlığından danışır. Ki, asandır, gözəldir, rahatdır. Hədislərdə var ki, mümini, hələ şəhadəti demirəm, mümini mələklər müjdəliyə canını alarlar. Ona yerin göstərərlər, sakitləşdirərlər, sonra canını alarlar. Bəs şəhidi necə eləyərlər? Ona görə də o an qorxulu an deyil. O an o birisi ölümdən daha asandır, rahatdır. Həzrət Əli deyir. 1000 dəfə başıma qılınc vurub öldürsələr səni, şəhid eləsələr, yataqdakından daha asandır. Asandır, deyir, bəl, Bütün bunlardan bir qənaətə gəlirik. Bir şey başa düşürük ki, insan, mənim danışdıqlarımdan yəqin siz də bunu belə başa düşürsünüz ki, insan üçün şəhadət onun itirdiyi bir şey olmalıdır. Mənə nə əcəb qismət olmur? Qismət olmasa nə olacaq? Mən neynəməliyəm? Nə etməliyəm ki, mənə qismət olsun? Birdən mənə qismət olmaz, bax, babur ruhiyə gəlməlidir. Sonra başa düşəcəksən ki, qismət olmaması ləyaqətimin olmamağındandır. Yoxsa Allah niyə qismət eləməsin ki? Ləyaqət məsələsi isə birbaşa əməllərə bağlıdır. Çünki biz hər şeyi antoloji təfsir eləyirik. Yəni, danışmaqla, deməklə deyir. Ləyaqətin həqiqətən varsa, qaçılmazdır. Heç bir şans, bəxt söhbəti yoxdur. Həyatda şans və bəxt söhbəti yoxdur. Şəhadət məsələsi. Qaçılmazdır. Sən o ruhiyyədəsənsə, sənə qismət olacaq. Dünənlərim ki, şəhadətin fəzilətindən çox danışdım. Bu günlərimdə zihniyyəti düzətmək məsələsindən danışdım ki, yəni dayı biləsiniz də, Həzrət Əli də dedi ki, bu çox asandır. Çox asandır və ayıbdır ki, elə belə də fikirləşini, ayıbdır ki, insan yataqda şəhid olsun. Əlbəttə, mən gələcəkdə sonra bu yerlərlə toxunarım, bir adam elə diri şəhid olsa, yataqda da ölsə, o şəhiddir, şəhid. Ki, bizim böyük əzəmətli alimlərimiz, ariflərimiz yataqda can veriblər. Hamı gedib döyüşmür ki, təbiidir bu. Yəni, yataqdakından məqsəd budur ki, ölümdür, şəhadətdir. Elə adam var, onun yataqdakı, yataqdan məqsəd, yəni uzanlı ölmə mənasında deyir də. Və yaxud da şəhadət qanın tökülməsi mənasında da deyil. Əsas odur ki, kimliyin nədir? Və buna diqqət eləmək lazımdır. Kimliyin hansı məqamdadır? Diqqət eləyin. Bizim böyük ariflərimiz, əzəmətli adamlarımız var ki, onlarımız elə yataqda ölüblər, xəstəxanada ölüblər. Amma şəhiddirlər. Yataqdan məqsəd budur ki, bir insan elə ölür. Ona şəhid demirlər. Qəbirdə ona gəlib demirlər, əyyuhə şəhid. Ona şəhid demirlər. Bax, bu utanç vericidir. Bu ayıbdır. Necə ayıbdır? Yəni, bir ömürdə yaşadığın canını Allaha verəcək ləyaqətin olmadı. Allah sənin canının müştərisi olmadı. İnnallah həştərə var, Allah müştərisidir. Kimin? Bir nəfər dünyasını dəyişir. İlahi, bunun canına müştərisən, yox, bu ondan deyil, bunun canı mənlikdir. Biri dünyasını dəyişəndə Allah deyil, o mənlikdir. O müştərisi mənim. Yəni, belə olmasın ki, Məsələn, belə də deyil əslində, mən biraz bədiləşdirəm. Bil olmasın, nə işimiz qalıb yerdə,
Gözləyəsən ki, Allah satın alsın. Allah deyir, yox, bu nəyə satın alın? Ya, bu bizim üçün aqibət bir xeyir olmur. Baxmayaq ki, cənnətə gedərik, möminlər cənnətə gedəcəklər. Amma bədə Hüseyin məclisi nə üçündür? Bax, sən Aşura Kərbala məclislərinə nə üçün gəlmisən? Sən burada başqa bir kim, sənlə başqalarının kimliyində fərq yoxdursa, Hüseyin əzadarı ilə başqalarının kimliyində fərq yoxdursa, imamdan bir dənə hədis var. İmam buyurur ki, sizin məhləvizdə, məhəllənizdə, ətrafınızda qeyri şiyələr səndən üstün olsalar, sən heç vaxt dayı deməmək şiyəyə. Bizim şiyəmiz belə olmamalıdır. Şiyə olmayan adamlar səndən fəzilətli olsalar, deyilsə ki, bu yaxşı adamdır. Yəni, ayıb olsun da sənə. Yəni, sən adını çəkmə. Yəni, sən şiyə deyirsən. Belə olmazdı şiyə. Mən də imamın sözündən qüvvət alıram, özümüzə deyirəm. Bax, sizə bir söz deyim. İmam Hüseynə and olsun ki, bu məclislərin bileti çox bahadır. İmam Hüseynə and olsun ki, hər adama İmam Hüseyn məclisləri qismət olmur. Xüsusən İmam Hüseyn məktəbinin vərəqlənməsi qismət olmur. Hər mərsiyə də, bilirsiniz, adamı çatdırmır, hər əzadarlıq da çatdırmır. Hüseynin Kərbalasının danışılmalıdır. Hüseynin Kərbalası gündəmə gəlir. Hüseyn ibrət obyekti olmalıdır. Ona görə bu məclisdə oturan insan Hüseynə layiq olmalı, Hüseyniyyun olmalıdır. Kərbala məktəbinin tələbəsi olmaq lazımdır. Buna deyərlər Kərbəlay. Bunların bir nişanəsi də budur ki, şəhidlik istəyi var. İnsan gecə-gündüz şəhid olmaq istəyir. Şəhidlik istəyir. Allahdan elə edir ki, ilahi, birdən olmazsa nə olar? Bax, bu girsə beynə, indi mənim mövzum budur. Bu girsə beynə nə olacaq? İnsan əməllərinə diqqətli olacaq. Özünə sığışdırmayacaq, ali hədəf qoyub, amma o hədəfə maniyə olan işlər görsün. Bizim ürəyimiz günah istəmir ki. İnsan avaralıqdan günaha tərəf gedir. Yəni, qeybətdən çəkinmək, naməhrəmə baxmaqdan çəkinmək, kimisə abrını aparmaq, nə bilmi, boş-boş işlər görmək bizim nə qədər zərurətdir ki bizə. Onsuz da ruzumuz halaldandır, şərab içmirik. Nə bilim, uğurluq eləmirik. O, böyük-böyük çətin işlərdə yoxuq. Bizim elədiyimiz günahlar nə günahlardır? Nə qədər zərurət günahlardır? Bizim elədiyimiz günahlar avaraçılıq və hədəfsizliyin günahlarıdır. Hədəfsizlik günahı. Proqramsızlıq günahı. Qarşıva məqsəd qoymamaq günahıdır. Əgər bir qətiyyətli məqsəd olsun. Hani biz kariyeramızda, işimizdə hədəf qoyuruq. Bu ayın bu hədəfi, bu ilin bu hədəfi. Hani bəs sənin əbədi həyatının hədəfi? Nədir o hədəf? Bir canımızı şəhadətdən başqa şeyə necə sata bilərik? Ona görə də bu məclislərdə diqqət ora yüksəlməlidir ki, və o səbəb olacaq sənin düzəlmək, narahat olma. Bizim də yaşımız da çoxdur. Vicdanımız da başqadır. O da çox şeydə başa düşmüş. O bizi çəkib aparacaq. O bizi sürüklüyüb aparacaq. Baş-başa qalacaq nəfsimizdən, narahat olmayın. Bəzi şeylər var ki, özümüzə sığışdırmayacaq ki, ayıbdır. Buradan şəhadət istəyir. Bizə sığışdırmayacaq. Bizim yaşımız az deyil. Nəfsimizlə başlayacaq müəyyən söhbətlər eləməyə. Vicdanımız var bizim, kişiliyimiz var bizim, mərdliyimiz var bizim. Sonra Əhl-i Beytin qapısına gedəcəyik. Onlardan istəyəcəyik. Hər dəfə adam İmam Zamanından şəhadət istəyə. İmam Hüseynindən şəhadət istəyə. Bu məclislərdə İmam Hüseynindən şəhadət istəyə. İmamlar fəxr eləyərlər. Ki, bunlar başa düşüblər. Həqiqəti başa düşüblər. Amma əməldə də görələr də. Bilirsiniz, bu Kərbəladan sonra İmam Hüseyn əleyhissalam 3 nəfər, 5 nəfərin də hidayət olunduğunu, nizat gəmisinə mindiyini görə. Görər ki, mindilər Kərbəla gəmisinə, Səfinətün Nəzata.
mindilər və təsmim tutdular. Qətiyyətlə də bu yolu gedirlər. Qətiyyətlə də bu yola qədəm qoydular. Qətiyyətlə. Bax, bu da Hüseynin qanı hədər olmadı. Bahalıdır, amma yeri var idi sənə görə. Bahalıdır Hüseynin qanı, ailəsinin qanı. Amma sənə görə sən nizat gəmisinə mindin, başa düşdün və qətiyyətlə qərar gəldin, ya Hüseyn, sənin yolun mənim yolumdur. Mən də bu yola qədəm qoyacam. Və sən nə üçün ölmüsən? Ələ millət Rəsulullah. Peyğəmbərin ümməti üçün gedirəm. Və bu sözləri biz Kərbəlada nə qədər? Bilirsiniz, Allah biz o şəhidlərin yanında utandırmasın. Bir dəfə bir nəfər var idi. Bəsirəti var idi, kəraməti var idi. Deyir, bir dostu var idi, onun bu kəramətlərini gör. Dedi ki, maşallah olsun, çox təəccüblüdür sənin bu halların. Maşallah olsun. O da elə yerində bir dənə sözdür. Dedi ki, nə məsələ? Dedi ki, sən bəzi şeyləri görürsən, bəzi şeyləri bacarırsan. O, bilirsiniz nə dedi ona? Dedi ki, valla sənin halın təəccüblüdür. Sən neynəmirsən ki, görə bilmirsən? Yəni, nə pis işlərin var? Nə üçün elə işlər görürsən ki? Haqqımız yox deyə, mənəvi haqqımız, vicdanı haqqımız, ayıbdır vicdanımıza. Gəlib həvəslə oturub da, qətiyyətlə iradə etməmək. Yəni, səhabiyə ağlayanda nə halla ağlayırsan? Yəni, heç fikirləşirikmi ki, ay, şəhid, ey Kərbəla şəhidi, ey Müslim, ey Həbib, ey Bureyr, ey Zuhir, bə sənə ağlayıram, xoş sənin halı var, mən də sənin kimi olacam, öz imamım üçün. Yəni, bunu fikirləşmədən ağlayırıqsa, niyə ağlayırıq ki? Onların məzlumiyyətinə, onlar cənnətdədirlər, keyifdədirlər. Çox uca yerdədirlər. Onlar ağlama, xaiş eləyirəm. Onların əzabı da yox idi ki. Qılınca onların bədənini doğrayanda onlar keyif aparırdılar. Bəh-bəh deyirdilər. Narahat olma sən onlara. Sən özü ağla. Onları ağlamaq istəyəndə özü ağla. Sən səbəb onların üzünə necə çıxacaqsan qiyamətdə? Biz bildik, əhsən sizə. Salam olsun sizə. Bəs sənə. Bəs sənə. Səndə vəziyyət necədir? Sən necə keçirdin ömrünü? Səndə nə baş verdi? Eşitməmişdin Kərbəlada. Əzadarlıqlarda iştirak eləməmişdi. Niyə? 20 il, 30 il. İştirak eləmişəm, pul vermişəm. Ehsanlarında. Xidmət eləmişəm. Çay süzmüşəm. Yemək pişirmişəm. Yemək çəkmişəm. Xütbə eləmişəm. Mərsiyə demişəm. Allah qəbul eləsin. Amma Hüseyni başa düşməmişsin. Amma Kərbəlanı başa düşməmiz. Xidmətçilər də diqqətli xidmətçi olmalıdır. Belə deyir ki, mən çay süzüm, hamı geçsin, qulaq assın. Belə olmamalıdır. Hər cəhət belə deyir İmam Hüseyn məclisində. Sən pay aparmalısan. Onlar eybi yoxdur, zərurət olar eləyər. Amma zərurət olmadan xidmətə qaçmaq. Demirəm, xidmət etməyə, amma elə edək ki, müəyyən şeylərdən məktəbin vərəqindən kənarda qalmayaq. Bizi çağırıblar ki, oturun, qulaq asın, çünki sizin vicdanınız var, çünki siz iman gətirmişsiniz. Çünki Hüseyin Misbahul Hudadır, Səfinətün Nəcatdır, Nicat Gəmsidir. Buna görə biz diqqətli olmalıyıq. Əgər məhərrəm məclisləri bizə bu qətiyyəti verə bilmirsə, onda biz başqa bir B planına keçməliyik. Ki, bizdə nə var ki, biz qəflətdən oyana bilmirik. Bizim həyatımız dəyişmir. Biz ciddi adam ola bilmirik. Bizim ciddi dualarımız yoxdur. Bizim ciddi istəyimiz yoxdur. Gecəm, gündüzüm dinin xidmətçisi, dinin keşikçisi, əhlibiyyət yolunun xidmətçisi, şəhadət istəyən, özünü dininə fəda eləyən. Ola bilmirəm, nə baş verir, nə olub mənə? Başa düşmürəm mən, yoxsa bu necə halətdir?
bu nə qəsavətdir, bu nə qəflətdir, nə baş verir məndə? Həyəcan təvili çalmalıyım. Həyəcan təvili çalmalı, aram aram qoymayın həyatınız geçsin. Ciddi alın məsələni. Əgər belə dağdağa yoxdur içinizdə. Namazda Allahla, Allahı, nəuzu billah, biraz şey eləyin, ne deyin, ilahi, əldən gedirəm, mən. Mənə kömək elə, məni qəflətdən uyat, mənə yardım elə. Əhl-i beytdən yapış. Əbəlfəz ağadan yapış. Əllamə qazi ariflərin ustadıdır. Deyir, gedib dirənirdim. Deyirdim ki, ağa, belə olmur, mən. Özü də pis adam deyil, günah deyiləm, yox. Tam da belə yaşamaq istəmirdi adam. Deyir, mənə dedilər, qayıt Əbəlfəz qapısını. Biz bu hədisi necə göz ardına vururuq da eşidib keçirik. Soruşdular, ya imam, Salman üstündür Əbəlfəz. İmam dedi ki, Əbəlfəz kimə nəzər eləsə Salman olar. Biz niyə Əbəlfəzin qapısına getmirik? Ancaq xəstəmiz olanda gedib ona təvəssül edirik. Bəs bu xəstəlikdir. Bəs bu qəlbi xəstəliklər hardadır? Sən həsədin var, ucubun var, riyan var, kibrin var, paxıllığın var, qısqançlığın var. Hava sağaldacaqsan bunlar. Məhərrəmlik gəlir gedir, səfinətün nəcat, nicat verə bilər. Haçan həll edəcəksən, haçan məsələvi ciddi alacaqsan, bir ömrün var. Dünyavi dəyişən kimi balan, ailən, uşağın, heç nəyin yoxdur. Heç kimin yoxdur. Bütün qohumluq əlaqələri itir. Kim üçün çalışırsan, nə üçün çalışırsan? Görürsünüz, bak, Kərbala bunu əyanı bizə çatdırır. Mən elə tez-tez adını çəkirəm, Vəhəbin. Xoş onun halına. Təzə İslamı qəbul eləmişdi də. Təzə ailə qurub. Amma necə israrlıdır. İsrarlıdır Vəhəb. Zuhir gəlir, arvadın boşuyur, pul verir, kimsən get falan. Bunların həyatı bizim üçün bilsiniz necə olmalıdır. O qara qulam barəsində deyirlər ki, o yadımdan çıxdı kimin qulamıydı o. Onu İmam Hüseyin deyir ki, sənin artıq azadlıq vaxtındır. Sən azadsan, get. O deyir ki, mən niyə gedim ki? Əgər sən layiq bilmirsənsə ki, mənim qara qanım sənin paç qanına qarışsın, o başqa gedərəm. Amma əgər elə deyilsə, qoy mən də qalım. Biz o min illər bundan əvvəl yaşamış ərəblərin mərifəti qədəricə bizim mərifətimiz yoxdur. Biz nəyin arxasındayıq, nəyi düşünürük? Bax, Kərbəla budur. Mən adətən çox belə nəsiyyət yönümlü xütbələr eləmirəm. Amma ürəyim partlayır ki, biz niyə Kərbəlanın verdiklərindən kənarda qalırıq? Niyə biz aciz qalırıq? Hansı əməllərimiz var? Nədi qoymur bizi? Əməllərimiz isə düzəldək, istiğfar eləyək. Gələk Hüseyin qapısına. Elə bu məclis həm də İslah məclisidir də. Kərbəlada tofiqatsız insanlar da oldular. Adlarını çəkirəm sizin. Mərci İbni Səmamə. Mahir oxatan idi. İmam Hüseynin mahir oxatan idi. Aşura günü də müharibə başlayanda bir xeyli ox yağdırdı düşmənə. Sonra oxu qutardı. Oxu qutarandan sonra qaçdı. Onların içində düşmənlər içində onun qohumları var idi. Onun qaçmağına da qohumları onu təqib elədilər. Sonra qohumlarından biri dedi ki, bəs filan kəsin qohumu dedi, onda qaçırsa gedir də dayı. Onun, yəni onun görəcəyi işlər aradan getdi. Çıxdı getdi. Biri bu kişi idi. Başqa bir nəfər quluydu. Amma Mərcə İbn Səman barəsində deyirlər ki, qaçandan sonra onu yenə tutdular. Tutub əsir elədilər, sonra İbni Ziyada onun üçün müraciət elədilər. İbni Ziyad da onu sürgün elədi ümumiyyətlə. Sonra deyirlər, bu həmin oxatan sonra bəzi rəvayətlər onlandı. O tarixdən bəzi deyil. Çünki Aşuranın gün ortasına qədər qalıb adam. Bəzi şeylərdə o nəql elədi. Düz deyir, xeyri çoxdur. Amma şəhadəti yoxdur. Şəhadət qismət olmadı. Bir dənəsi qara quldur. O da
bəzi rəvayətlər eləyən olub. Amma Əqəbə İbni Səman Əliyəsxı və Səkinənin anası Rubabın qulamı idi. Deyir, xeymələrə hücum çəkəndə o da qulamı idi, Rubabın qulamı idi. Xeymələrə hücum çəkəndə gəldilər qarətə, gördülər bir dənə kişidir də, dedilər sən kimsən, dedi ki, mən qulamam, mənim bu işlərdən işim yoxdur, mən bu şeylərin içində deyirəm. Ona dəymədilər də, dedilər bu adam qulamdır də, bu qulam budur ki, quldur, kimsə onun yiyəsi var. Heç bir iş görməyim. Amma onun da deyir, bəzi xidmətləri oldu. Bir dənə də Zöhhək var idi, Zöhhək. O amma müharibə meydanından qaçdı. Daha doğrusu biz necə qaçdı, çox maraqlı adam idi. Baxın, deyir gəldi İmam Hüseyn əleyhissalama beyət eləyində dedi ki, ağacan, mən sənə beyət eləyirəm. Amma bir şərtlə ki, sən nə qədər də lazımdır xidmət eləyəcəm. Amma bir şərtlə ki, getmək istəsəm də mənim üstümdən beyəti götürərsən. İmam dedi ki, razıyam. Gəldi. Aşura gününə qədər imamın yanında oldu, xidmət elədi. Hər şey nə lazımdır elədi. Döyüş başladı Aşura günü. Aşura günü döyüş başlayanda bir xeyli adam ki ölmüşdü, gəldi İmam Hüseynin məhsərinə. Dedi ki, ağacan, o şərtləşməmiz yadındadır. Dedi ki, İmam dedi, bəli, yadımdadır. Dedi ki, o şərtinə xahiş edirəm, əməl et, mən getmək istəyirəm. İmam dedi ki, get, beyət üzərindən götürürəm. Yəni, əməllər, ey mənim öz iradəmlə etdiyim əməllər, sən necə mənim xoşbəxtliyimə mane olursan? Mən nə iş görürəm ki, həqiqətlər mənim nəzərimdə başqa cür cilvələnir? Getdi, get, neçə illər artıq yemək ye, neçə illər artıq yat. Qocal, Hüseynin yanında olma, get qocal. İmam Hüseynə qoşulmayanların çoxu dəli oldular, dəli, divanı oldular. Düşdülər çöllərə ki, İmam Hüseynin onları çağırmışdı, onlar gəlməmişdi. Bunlar da tarixdə yetərincə. Mən niyə oxuyuram bunlar, mən əslində tarix danışmaq istəmirəm. Bunlar... Deyirdim, ey sizə, Hüseynin Kərbəlası hidayət çırağıdır, həm də mənəvi tərəfdə. Aydınladır ki, nə baş verdi? Aşuraya qədər gəlib qalmışsan, gecə sənə cənnətdəki yerini göstərirlər. Sən nə baş verir? Sən niyə? Nə oldu qaçdın? Nə qədər yaşayacaqsın? Hamısı bunlar insanın əməlləridir. Əməl. Bütün əməllər insan əməllərinin cürovundadır. Hüseyin məktəbi bizə əməllərdən müğayyət olmağı tapışırır. Hüseyinçi olan adam ona görə paçdır, kişidir ki, əməllərindən müğayyət olur. Bilirsiniz, yalancı Hüseyin məclisində oturmaq, bir il Yezid kimi yaşayıb, 10 gün Hüseyin məclisində oturmaq, adamın günahını bağışladar, amma adamı bir yerə çatdırmaz. Kərbəlayı və Hüseyini yün ola bilməzsən, əzadar Hüseyin ola bilməzsən, belə ola bilərsən, Hüseyin məclisinin iştirakçısı. Allah savab versin sənə. Baxmalısan, mən Hüseyin məclisinin iştirakçısıyam, yoxsa Hüseyin məktəbində oxuyuram. Hüseyin məktəbinin tələbəsiyəm. Hüseyin məktəbindən bir şeylər öyrənmək istəyirəm, öyrənirəm, əməl edirəm. Bax, özümüzə belə baxmalıyıq. Hər il əlhəmdülillah, İmam Hüseyin məclislərinə gedirəm. Sual, iştirakçısan... Yoxsa məktəbin nümayəndəsisən, sənin məktəbdə bir nəsə öyrədirlər, öyrənirsən. Bu çox mühüm məsələ. Ehsan, xidmət, hamı söz yer. Sinə vurmaq, əzizim. Sinə vurmağın ki, biz tərəfdarıyıq. Sinə vurmaq, mərsiyə demək, mərsiyə oxumaq, xidmət eləmək, hamı söz yerində. Amma bu məktəbin çəkil kənara vərəqlərinin biri nəsə, bugün nə dərsi keçdilər, nə öyrəndin, neynədin?